İnformasiya müharibəsində gənclərin fəal iştirakı labüddür. Elə Lənkəran gəncləri də bu məsuliyyəti hiss edirlər. Xüsusən də ali təhsil ocağı, orta ixtisas təhsili müəssisələri və orta məktəblərin yuxarı sinif şagirdləri bu işdə daha fəaldır. Təsadüfi deyil ki, yaşadığımız 21-ci əsri informasiya əsri adlandırırlar. Artıq ölkələr, dövlətlər bir-birlərinə silahla, iqtisadi təzyiqlərlə deyil, daha çox informasiya təbliğatı, informasiya təzyiqi vasitəsilə təsir göstərirlər. Vətənpərvər gənc də həqiqət hesab elədiyi faktı dünyaya səsini duyurmaq üçün informasiya resurslarında, əsasən də bu günümüzdə dünyada, internetdə bu barədə təbliğat işini qurmalıdır. Hər il rayon gəncləri Xocalı soyqırımı, 20 yanvar Ümumxalq Hüzün günü və 31 mart Dünya Azərbaycanlılarının soyqırımı günündə elektron poç kampaniyası təşkil edirlər. Lənkəranda yaşayan ən aktiv gənclər həmin günlərdə dünyanın bütün humanitar təşkilatlarının, səfirliklərinin, ABŞ kongresmenlərinin ünvanına internet vasitəsilə məktublar, fotolar və videolar göndərirlər. Biz gənclər idman idarəsi olaraq hər il soyqırımlarla bağlı müxtəlif aksiyalar keçirdirik. Bütün Lənkəranlı gənclər bu aksiyaya qoşulur. Burada biz 26 fevral Xocalı soyqırımı ilə bağlı, 31 mart Dünya Azərbaycanlıların soyqırımı ilə bağlı, 20 yanvar Hüzün günü ilə bağlı müxtəlif tədbirlər və aksiyalar, internet aksiyaları keçirdilir. Bildiyiniz kimi Ağ Evin rəsmi səhifəsində elan olunmuş petisiya səs verməsində 15 mindən yuxarı Lənkəranlı gənc burada aktivliyini göstərmişdi. Bu da onu göstərdi ki, bizim gənclərimiz vətənpərvərdir. Azərbaycan həqiqətlərini dünya ictimaiyyətinə çatdırmaq üçün Lənkəran Dövlət Universitetinin rəsmi saytında Azərbaycan həqiqətləri adlı bölmə fəaliyyət göstərir. Bu da informasiya müharibəsində atılan addımlardan biridir. Eyüb Məmmədov, Əlzami Şabanov, Xəbər Xətti.